Astara rayon sakini Amid İsmailov uzun sürən xərçəng xəstəliyindən sonra ötən gün həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, bu barədə onun yaxınları sosial şəbəkələrdə məlumat paylaşıb. Qeyd olunub ki, 25 yaşlı Amid İsmailov Lənkəran Dövlət Universitetinin məzunu olub. Məlumat üçün bildirək ki, Amid İsmailov Kapital Bankın Astara filialında çalışıb. Allah rəhmət eləsin.